Böyük A. Aferin demiş. Aysa. Küçük A. Yox, ses alsan. Küçük A yaz atam yanında. Aferin balama. Böyük B hərfi. Böyük B. Yox, demişim böyük birinci balacan, birinci böyük yazanda. Çox hündürdən yazdı, əlim çatmayacaq. İndi bunları da qoy. Özün qoy. Özün qoy. Aysa. İndi yanında da buradan kiçik boy yaz. Gəlin baxın görüm Emiş nə gözəl yazır. Aferin. Emiş hansı hərfdir? T. Yaz. Böyük Ç. Ç. C. Bak kiçik Ç da yaz. Aferin. Hansı hərfdir? T. Yaz. Böyük Ç. Böyük Ç. Böyükçe koyduk belə. Kiçik Ç. Bunu biraz hündür eləyək ki seçilsin. Biraz hündür el atam. Aa, yox hündür. Hündür alçaq. Hündür deyəndə atam biraz deyib elə. Ay sağ ol. Eybi yox Emişim. Eybi yox ağılda. Hansı hərfdir Emişim? Bura bax Emişim. Hansı hərfdir balam? D. Yaz atam. Böyükdür. Böyükdür. Bir əlin çatan yerdən yaz. Buradan yaz. Ay sağ ol. Düz yazdım. Ha, qəşəng yaz. Ya Emiş, aşağıdan biraz yaz. Boyun çatmır. Ha, buradan yaz. Heç nə olmaz. Gəl buradan yaz. Buradan əlin çatan yerdən yaz. Böyükdür. Yox, böyükdür. Yox, düz yazmışdın. Emiş düz yazmışdın. Əslində düz yazmışdıq. Belə. Ay sağ ol. Buradan da belə. Kiçikdir. Ama yadımdan Eybi yox atam, heç nə olmaz. Kiçikdir. Dairə yazırıq. A kimi dairə yazırıq. Ay sağ ol. Aferin. Aferin balama. Aferin. Biraz bunun quyruğunu qoyanda Emiş. Bunun boyunda qoyuruq. Aferin balama. Kiçikdir. Bal sərif demişim. Qəşəng yazmışdın. Niyə sildin? Eybi. Yaxşı, yaxşı. Eybi. Emişim bal sərifdir. E. Yaz. Böyük E. Demişim. Çap kimi gəl yazmayaq da bu çapdır. Sən də Əsma Nur kimi çap yazırsan. Gəl əl yazısı ki biz öyrənmişik axı. Əl yazısı, çap yazısı. Əl yazısı necə olur bax? Ay sağ ol. Kiçik E-ni də atam yaz. Kiçik E. Emişkən indi bura baxaq. Bax. Əl yazısını E-də göstərməliyəm. Əl yazısı. Aferin. Çap yazısını göstərmə. Aferin balama. Bu hansı hərfdir? Yaz. Böyük Ə. Böyük Ə. Aysa. Kiçik Ə-ni də yaz. Kiçik Ə.